Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin təşkilatçılığı ilə Azərbaycan Rəssamlar İttifaqının Vəciyə Səmədov adına sərgi salonunda Tolerant Azərbaycan Gənci adlı sərginin açılışı olub. 3 gün davam edən sərgidə 70 gəncin rəsm əsərləri, grafika, heykəltaraşlıq nümunələri sərgilənir. Bugün Azərbaycanda yaşayan müxtəlif dini icmaların, dini konvensiyaların, sənət və incəsənət mənsublarının tamaşasına gəldiyi əl işləri Azərbaycan Beynəlxalq Multikulturalizm Mərkəzinin 4 ay bundan əvvəl elan etdiyi Tolerant Azərbaycan Gənci müsabiqəsində təqdim edilən 150 əl işindən seçilmiş əsərlərdir. Mayın 19-da Rəssamlar İttifaqında sərgilənən əsərlərin qalibləri müsüblər heyəti tərəfindən müəyyən edildi. Onların 3 nəfəri xüsusi mükafatlara layiq görüldü. Sərgidə fərqlənən digər gənclərə isə müxtəlif diplomlar və fəxri fərmanlar təqdim edilir. Sərginin təşkilatçısı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin analitik şöbəsinin baş məsləhətçisi Rəvan Həsanov bildirdi ki, 3 əsas yeri tutan gənclərin əl işləri iyun ayının əvvəlində Viyana'da Azərbaycan Mədəniyyət Mərkəzində Avstriya şimayətinə təqdim olunacaq. Bu sərginin keçirilməsində əsas məqsəd Azərbaycanda mövcud olan müxtəlif dini icmalar arasında, eyni zamanda müxtəlif millətlər arasında dostluq, həmrəli münasibətlərinin nümayişidir. Və mənə elə gəlir ki, sərgilənən əsərlərdə bu meyarların hər biri uğurla nümayiş etdirilir. Sərgilərlə də ölkəmizdə olan multikultural mühiti, ölkəmizdə olan tolerant mühiti ictimaiyyətin diqqətinə çatdırıb, daim bu məsələni aktual saxlamağa çalışırıq. Mərkəz öz bir illik fəaliyyətində gördüyü işlər haqqında bu yaxınlarda Mədəniyyətlərarası Dialog Forumunda Himayəçilər Şurasının icrasında hesabatını təqdim etdi. Mərkəzin bir ildə gördüyü işlər çox böyükdür və bu işlərdən biri də gördüyünüz bax bu tolerantlıq sərgisidir. Multikulturalizm Mərkəzinin təşkil etdiyi belə layihələr, maraqlı tədbirlər multikultural cəmiyyətin gənclər arasında istedadların üzə çıxmasına xidmət edir.